Azərbaycanda koronavirus infeksiyasına 1428 yeni yoluxma faktı qeydə alınıb. 4255 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Big Az xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 38 nəfər COVID-19'dan vəfat edib. İndiyə dək ölkədə ümumilikdə 213192 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 164500 nəfər müalicə olunaraq sağalıb. 2454 nəfər vəfat edib. Hazırda 46238 aktiv xəstə var. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 12507, bu günə qədər isə ümumilikdə 2 milyon 141.798 test icra olunub.